Salam dəyərli izləyicilər, gündəmə aid ən son xəbərləri Xəbər Bucağı rəsmi YouTube kanalından izləyə bilərsiniz. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Millət vəkili Qənirə Paşayevanın vəziyyətlə bağlı Mərkəzi Klinikanın baş həkimi Kamran Musayev danışıb. Baş həkim Xəzər Xəbərə bildirib ki, Qənirə Paşayevanın müalicəsi ümumi reanimasiyada davam etdirilir. Onun sözlərinə görə vəziyyətində cüzi stabilləşmə var. Kamran Musayev əlavə edib ki, deputatın sağlamlıq vəziyyəti ilk dəqiqələrdən ölkə rəhbərliyinin nəzarəti altındadır. Qənirə Paşayevanın qardaşı Hüseyn Paşayev isə onun vəziyyəti ilə bağlı bildirdi ki, cüzi də olsa yaxşılaşma var. Millət vəkilinin səhhətindəki durumla bağlı təbibdən bildirilib ki, sentyabrın 23-ü saat 03:01 radələrində Abşeron rayon mərkəzi xəstəxanasının təcili və təxirə salınmaz tibbi yardım stansiyasına Paşayeva Qənirə Ələsgər qızı üçün çağırış daxil olub. Ona naməlum mənşəli hipotonik vəziyyət diaqnozu qoyulub. Həkimlər tərəfindən Qənirə Paşayevanın xəstəxana şəraitində müalicəsi məsləhət görülüb. Ailə üzvlərinin istəyi ilə təcili tibbi yardım briqadası tərəfindən millət vəkili mərkəzi klinik xəstəxanaya təxliyə olunub.